Hər vaxtınız xeyir olsun, hər birinizi kanalımda xoş gördüm. Bugünkü videomda sizlərlə soyuq havaların çox sevilən, həm ləzzətli, həm də asan hazırlanan yeməyi sürgülünün hazırlanmasını paylaşıram. Bu xəmir xörəyi adətən Balakən Qax zonasına aiddir və ən əsas xüsusiyyəti isə qurudulmuş ətlə hazırlanmasındadır. Məndə qurudulmuş ət olmadığına görə qaynadılmış ətdən istifadə etdim. Malın qabırğa hissəsini doğrayıb yuduqdan sonra üzərinə çıxana qədər su əlavə edib ocağa qoyuram və üzərinə yığılan köpükləri kəpkirlə yığıram. Qazanın qapağı bağlı şəkildə hazır olana qədər bişirirəm. Hazır olana yaxın isə istifadə edəcəyim duzun az bir hissəsini ətə əlavə edirəm ki, dadlı olsun. Yemək üçün 1 ədəd iri soğanı xırda-xırda doğrayıram və yeməyi hazırlayacağım qazana ərdilmiş kərə yağı əlavə edib üzərindən isə soğanları əlavə edirəm. Çox az qovururam. Gördüyünüz kimi ət artıq qaynayıb, qazandan başqa bir qabın içərisinə çıxarıram və ətin suyunu süzürəm ki, yeməyə əlavə edəcəm. Daha sonra isə ətləri sümükdən ayırıram. Soğan qovrulmağa başladıqda isə ət əlavə edirəm. Üzərindən isə azca duz əlavə edib qarışdırıram və qazanın qapağı bağlı şəkildə vam odda qovururam. Gördüyünüz kimi ət və soğan çox gözəl qovrulub, hətta ətlərin bəzi hissələrində qızarmalar var. Üzərinə bir xörək qaşığı tomat pastası əlavə edirəm, 1-2 dəqiqə qovururam. Ardınca isə süzdüyüm ət suyunu yeməyə əlavə edirəm. Orta odda 20-25 dəqiqə arası qaynadıram. İndi isə yeməyin xəmir hissəsini hazırlamağa keçirəm. 2 stəkan unun üzərinə 1 çay qaşığı duz əlavə edirəm və otaq temperaturunda su əlavə edib bərk xəmir hazırlayıram. Hazırladığım xəmiri hissələrə ayırıram və hər hissəni də ayrı-ayrılıqda doğrayıram. Hardasa yarım barmaq uzunluğunda olur xəmirin ölçüsü və xəmirin üzərindən əvvəlcə xəmiri unlayıram və xəmirin üzərindən barmağımla, şəhadət barmağımla basıb çəkirəm və gördüyünüz formada qayıq forması alınır. Qaynayan suyun içərisinə 1 xörək qaşığı duz əlavə edib qarışdırdıqdan sonra hazırladığım sürhülləri suyun içərisinə əlavə edirəm və qaşıqla qarışdırıram ki, sürhüllər qazanın dibinə yapışmasın. 10 dəqiqə bu şəkildə qaynatdıqdan sonra sudan çıxarıb servis edəcəyim qabın içərisinə yığıram.
Sürgülləri servis edəcəyim qabın içərisinə əlavə etdikdən sonra üzərinə sulu ətdən əlavə edirəm və bu şəkildə servis edirəm. Dadı çox ləzzətlidir, həqiqətən möhtəşəm bir yeməkdir. Əminəm ki, hazırlasanız razı qalacaqsınız. Hazırlanması da asandır, çox çətin bir proses yoxdur. Əgər videomu bəyəndinizsə, videonun altındakı bəyən düyməsinə basmağı və kanalıma dəstək olmaq üçün abunə olmağı unutmayın. Sağ olun, yeni videolarda görüşənədək.